Salam, hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləciləri. Mas hazırda dayanacağıq yaxın, yəni 569 nömrəli marşrutda yaxın 3 otaqlı həyət ev satışı çıxıb. Ev tam təmirli vəziyyətdədir, artıq yaşayaşa yararlı bir vəziyyətdədir. Göründüyü kimi bax bu evin üst görünüşüdür. Kürslüdür, fundament qarkaz betonludur. Qaz, su işi çəkilib. Bura həyəti, bir maşın rahatlıqla həyətinə yerləşir. Həyətinə daş döşənib. Bura su sayğacı üçün yeri artıq hazırdır. Qaz və işıq sayğacları da artıq qoyulubdur pro <coughs> həyətin. Həyətdə kran yer, kran qoyulu və kombi üçün yer də artıq hazırdır. Bir daha evin üst görünüşünü göstərim. Bir maşın qeyd etdim, kimi rahatlıqla yerləşir. Maşın həyətə və oturmağa da yer qalır. Siz evə daxil olaq. Evə daxil olduqda belə bir geniş dəhlizi var. Otaqların hər biri dəhliz açılır. Görünür üçün otaqların qapıları və geriyə keyfiyyətli bir qapılar qoyulub. Döşəməsi ə taxtadır, lak vurulubdur artıq. Bura zal otağıdır. Geniş və şıkılı bir zal otağı var. Sənəd qaydasındadır, çıxarış mülkiyyətdir, notarial kontorda alqı-satqıya gediləcək və birbaşa alıcının adına sənədləşdiriləcək. Karniz altı üçün pəncərlər üstündə yer səplanılıbdır. Kombi hər bir otağa çəkilib, kombi xətti. Və bura isə iki yataq otağı var ki, göründüyü kimi belə geniş yataq otağı var. Otaqların hər biri işıqlıdır. Gün işığı hər otağa düşür. Burası ikinci bir yataq otağı, yəni ümumiyyə üçüncü otaq. Göründüyü kimi ev tam təmirli vəziyyətdədir. Bura isə mətbəxi. Mətbəxi və mebelisində yer artıq, mətbəx mebelisində yer artıq hazırdır. Və hamam otağı metro kafeledir. Tam hazır vəziyyətdədir və aksessuarların da hər biri göründüyü kimi qoyulubdur. Qeyd etdim ki, qaz, su, işıq daimidir, sənəd qaydasındadır, notarial kontorda alıq-satığa gediləcək. Bu evin başlanğıc qiyməti 38 min manat deyilir, real alıcıya endirim olunacaqdır, qeyd etdim ki, bir daha ev 3 otaqdan ibarətdir. Bu evəq qəndərlə və məlumat almaq istəyənlər aşağıda göstərilən nömrələrlə əlaqə saxlayıb daha dolğun, daha ətraflı məlumat əldə edə bilərsiz. Hər kimə onlar sağ ol Allah xeyrini versin.